Şeir yazmısan da, hə? Bəli, Hacı, bax, şeirimiz də belədir ki, mən də sözlərimi belə söyləyim. Hacı intiqamı təbrik eyləyim. Odur saf niyyətli tanrı bəndəsi. Etdiyi əməllər haqq nümunəsi. Dürüstlük, düzlükdür onun amalı. Əsla mənimsəməz dövləti, malı. Milyonu olmayan o xeyriyyəçi. Bu adla məşhurdur bizim bu Həci. Tanımayan olmaz Bakıda onu. Xeyirxah insandır. Yoxdur milyonu. Tanıyır, hörmətini saxlayır. Hamı şairi, ədibi, həm qəzəlxanı. İslamam sözümü belə söylədim, qəlbimdən gələni şeirlə dedim. Nardaran, Meftağa, Şürələn qala. Bu şeir Həcıya yadigar qala. Bu şeir Hacıya yadigar qala. Qurdələ Qalın kəndində qeyd edilmişsən, qalının da abidəsi. Əhsən sənə. Əhsən. Çox sağ ol. Təşəkkür edirəm. Allah can sağlığı Çox sağ ol. versin. Hacı. Çox sağ ol. Çox sağ ol. Çox sağ ol. Təşəkkür edirəm. Görünmez bir şey oldu ya.